ölkənin ilk transplantoloqu donor çatışmazlığından şikayet edib. Bütün dünyada hazırda orqan transplantasiyası inkişaf edir. Son zamanlar ksenotransplantasiya, yəni heyvanların orqanlarının insana köçürülməsi əməliyyatı geniş yayılıb. Ölkəmizin ilk orqan transplantoloqu Mərkəzi Gömrük Hospitalının Cərrahiyyə və Orqan Transplantasiya Şöbəsinin rəisi Mircəlal Kazımi bu əməliyyatın bir çox xəstəliklərlə mübarizədə vacib olduğundan danışıb. Son dövrlərdə mediada heyvan orqanlarından istifadə edərək orqan transplantasiya əməliyyatlarına rast gəlinib. Bunlar məsələn xüsusilə də ürək transplantasiyası, qaraciyər transplantasiyasıdır ki, bu xəbərləri sizli bizli biz hamımız eşitmişik. Məsələ burasındadır ki, bunlar bizim gözümüzlə gördüyümüz, küçələrdə, firmalarda gördüyümüz heyvanlardan söhbət gedmir. Bu heyvanlar geni dəyişdirilmiş heyvanlardır. Hansı ki xüsusilə də donuz orqanlarıdır. Yəni geni dəyişdirilmiş donuzlardan istər ürək, istərsə də qaraciyər transplantasiyası üçün istifadə olunub. Düzdür, hal-hazır ki dövrdə müvəffəqiyyətli olan orqan transplantasiyasıdır. Yəni qaraciyər transplantasiyasından bir neçə gün sonra xəstə dünyasını dəyişib. Amma bu bizə gələcəyə ümid vəd edir ki, bunun üzərində daha da həmin alimlərin işlənməsi, həmin elmi tədqiqatların nəticəsi gələcəkdə həmin orqanlardan istifadə edərək də orqan transplantasiya əməliyyatları icra olunsun. Məsələ burasındadır ki, illər əvvəl də orqan transplantasiyasının müvəffəqiyyətinə uğuruna heç kim inanmırdı. Amma hal-hazırda bütün dünyada, eləcə də ölkəmizdə də uğurlu bir şəkildə orqan transplantasiya əməliyyatı icra olunur. Həkim qeyd edib ki, xəstələrimizin əsas problemlərindən biri də donor orqanlarının olmamağıdır. Bu orqanlardan istifadə etsək, alternativ olaraq üçüncü donor hovuzu yaranmış olacaq. Bunlar canlı donorlar, meyitlərin bədən üzvləri və heyvanlardan alınmış orqanlardır.